Əziz analar, sizin qəlbinizdə yaşayan ağrı və kədər əminəm ki, hər bir Azərbaycanlı qadının ürəyində yaşayır. Bir daha çox sağ olun. Çox sağ olun ki, belə evlatlar böyütmüsünüz. Çox sağ olun ki, ömrünüzün ən ağır anlarını belə layiqətlə qəbul edirsiniz. Mən əminəm ki, ədalət bərpa olunacaq. Azərbaycan torpaqları, Azərbaycanın ərazi bütövlüyü bərpa olunacaq. Bütün qaçqınlarımız, məcburi köçkünlərimiz öz doğma torpaqlarına qayıdacaq. Bunun üçün biz güclü və birgə olmalıyıq. Və əminəm ki, birgə biz bu sınavdan da şərəflə çıxacaq. Allah Azərbaycanı hər zaman qorusun.